Bugün Bakı Apellyasiya Məhkəməsində video blogger Atabdullayevin növbəti məhkəmə prosesi keçirilib. Məhkəmədən sonra video bloggerin vəkili Teyilman Abdiyev Kanal 13-ün əməkdaşının suallarını cavablandırıb. Abdullayevin haqsız vardı, ümumi nə deyə bilərsən? Onun həqiqətən də haqsız olduğu barədə. Valla, həbsinlə bağlı nə deyim? Bugün məhkəmə iclası təyin olunub 9:40-a. Mən də 10 tamamdan buradayam. Başqa məhkəmə prosesi gedir. Hal-hazırda da Bakı Ağır Cinayətlər Məhkəməsi mənim digər məhkəmə prosesimdir. Ona görə də mən məcburiyyət qarşısında o məhkəmə prosesinə gedirəm. Ona görə də işlə tanışsınız, atam. Ha, ətraflı tanışıram, bəli, tanışıram. İşin hallarında hüquqi nöqtəyə cəhətdən mən Ata Abdullayev təqsirli olmamasını tamamilikdə deyə bilərəm. Amma bu hüquqdur. Ona görə də məhkəmə prosesi başlamalıdır və araşdırma aparılmalıdır. Bugünkü gündə biz yığılmışıq məhkəmə prosesinə. Sadəcə olaraq 9:40-da başlayan məhkəmə prosesi hal-hazırda saat 11-dir. Bakı Ağır Cinayətlər Məhkəməsində də saat 10 tamamla məhkəmə prosesi gedir. Orada bir də uzanan məhkəmə prosesidir. Mən hesab elədim ki, burada qısa olar, burada iştirak edib, buradan gedərəm. Ona görə də hal-hazırda başlamadığı üçün mən məcburiyyət qarşısında digər məhkəmə prosesinə gedirəm. Bir sual da, belə bildirilir ki, şikayətçilərin heç bir konkret faktı yoxdur Atabdullayevə bağlı. Bəs belə olan halda vəkillər nəyi sübut eləyə bilmir ki, Atabdullayev hələ də həbsdə qalır? Vəkillər sübut eləmək üçün mən keçən məhkəmə prosesində də vəsadətlə çıxış elədim. Məhkəmə istintaqı keçirilməsi. Ona baxmayaraq mənim vəsadət təmin olunmadı. Digər vəsadətlə müraciət elədim ki, onda heç olmasa zərər çəkmişlər məhkəmə prosesinə dəvət olunsun. Ona görə onların onlarsız araşdırmanın getməsi mümkün olmayacaq. Ona görə müəyyən suallar var, hansı ki, işin mahiyyətini bilavasitə təsir edən məsələlərdir. Onu da yalnız zərər çəkmişlər özləri cavablandırır. Məsələn, sonuncu sual bildirilir ki, Atabdullayev sifarişlə həbs olunur. Əgər belədirsə, sizin belə deyək, bu vəkili fəaliyyətinizə nə qədər imkan yaradır? Valla, Atabdullayev sifarişlə həbs olunması məsələsinə bağlı mən heç də deyə bilmərəm. Vəkili fəaliyyətdə bizdə vəkilik, yəni qanunverici uyğun olaraq mən Atabdullayev hüquqlarını müdafiəçiyəm. İşin gedişatı necə göstərir? İşin gedişatı vallahi kendine məhkəmənin qərarından asılıdır. Mən dərbaşdan heç nə deyə bilmərəm işin gedişatı. Çox sağ olun.